Azərbaycan tamaşaçısı, xüsusən də orta və yaşlı nəsil bayağı filmlərdən Hindistanın dırnaqarası keyfiyyətinə, gopologiyasına, fantaziyalarına yaxşı bələddir. Bu cür fantaziya və gopologiyaya bir sözümüz yoxdur. Nə də olsa incəsənətdir, kinodur, yaradıcı heyətin zövqü və bacarığıdır. Amma iş siyasətə, beynəlxalq münasibətlərə gələndə bu fantaziya və gopologiyaya yer yoxdur. Xüsusən də söhbət sənə aid olmayan bir regiondakı vəziyyətdən gedirsə. Öz daxilində dini və etnik ziddiyyətləri, sosial sinifi qarşı durmaları, yoxsulluq, işsizlik kimi böyük problemləri olan, ha belə qonşu dövlətlərlə ərazi mübahisələri, sərhəd toqquşmaları olan Hindistanın hazırki milliyyətçi, şovinist, anti-İslam ruhlu hakimiyyəti ayağını yorğandan irəli uzatmaq iddiasına düşüb. Azərbaycanın 44 günlük vətən müharibəsindəki qələbəsindən sonra nəhayət Cənubi Qafqazda sülh və sabitlik, inkişaf və əməkdaşlıq üçün ümidlərin yarandığı vaxtda daim sülhdən danışanlar indi ara qarışdırmaqla məşğuldur. Onlar az yemiş kimi Dehli də bu siyahıda yer almağa cəhd edir. Belə ki, son günlər mediada Hindistanın Ermənistana 250 milyon dollar dəyərində Pinaka, soxlüləli reaktiv yayılım atış sistemləri, tank əleyhinə raketlər, silah-sursat ixraz edəcəyi ilə bağlı məlumatlar yayılıb. Bu, Hindistanın ikiyüzlülüyünü, regionda sülh quruculuğu prosesinə zərbəsini açıq aydın göstərməklə yanaşı, Dehlinin ermənipərəst mövqeyini bir daha aydın şəkildə üzə çıxarır. Rusiyanın analoji texnikasının ucuz surəti olan və heç bir real döyüşdə təsdiqini tapmayan Pinaka reaktiv atəş sisteminin xaricə ilk ixracı kimi Ermənistana satılması Hindistanın özünü silah ixracatçısı kimi göstərmək səyi hesab etmək olar. Burada yada bir məqam düşür. Ermənistanın Hindistandan aldığı 40 milyon dollar dəyərində radar sistemlərinin 2-ci Qarabağ müharibəsində çalışmaması barədə məlumatları hətta Dehlinin ən böyük rəqibi olan Çin mediasında da məsxərəyə qoymuşdular. Pakistanın Ortaq Gələcəyə Malik Cəmiyyət Naminə Araşdırmalar Mərkəzinin icraçı direktoru Xalid Teymur Əkrəm hesab edir ki, rəsmi Dehli bu cür fəaliyyətlə Cənubi Asiya regionundakı destruktiv siyasətini dünyanın başqa bölgələrinə ixraz etməyə çalışır. Hindistan yerləşdiyi Cənubi Asiya regionunda sabitliyi pozan rolunu oynayır. Hindistan dövləti son 75 ildə Cənubi Asiyada məhz sabitliyi pozmaqla məşğul olub. İndi də Cənubi Qafqaza burnunu soxmaq istəyir. Dehlinin bu addımı beynəlxalq ictimaiyyət üçün, xüsusən də Pakistan, Azərbaycan və Türkiyə üçün həqiqətən narahatlıq doğurur. Düşünürəm ki, bizim ölkələrimiz Hindistanı beynəlxalq platformalarda boykot etmək üçün ortaq strategiya hazırlamalıdır. Beləcə Hindistan bilməlidir ki, onun Cənubi Qafqazda sabitliyi pozmağa haqqı yoxdur. So that the Indians should know that they have no right to destabilize the South Caucasus region. Pakistanlı ekspert hesab edir ki, Hindistan Ermənistan əlaqələrinin kökündə həm də anti-İslam siyasəti dayanır. Hindistanda son illər İslamofobiyanın yüksəlişinin göz önündə olduğunu vurğulayan ekspert, hökumətin ölkədəki müsəlmanlara, digər etnik və dini qruplara mənəvi və fiziki təzyiqlər, vəhşiliklər etdiyini deyir. Hindistan-Ermənistan əlaqələri isə hər iki ölkədə və onların yerləşdiyi regionda İslamofobiyanın daha da böyüməsinə yönələn cəhddir. As we know that since last couple of months Armenia has not been abiding by the peace treaties. Biz yaxşı bilirik ki, Ermənistan son aylarda Cənubi Qafqazda sülh vədlərinə əməl etmir. Onların rəhbərləri və hərbiçiləri yalanlar uydururlar. Bütün bu baş verənlərin fonunda mən beynəlxalq ictimaiyyətdən, xüsusən də Azərbaycan, Pakistan və Türkiyənin rəhbərliyindən Hindistanın Ermənistana silah satmaqla Cənubi Qafqaz regionunda sabitliyin pozulmasına yönələn fəaliyyətinə qarşı birgə strategiya hazırlamağı xahiş edirəm. Hətta BMT-nin baş katibini Cənubi Qafqazda sabitliyi pozacaq bu cür addımlara müdaxilə etməyə çağırıram. Odur ki, keyfiyyətli silahları kimi diplomatiyası ilə də dırnaqarası ad çıxaran Hindistana beynəlxalq münasibətlərdən bəhs edən əsl film nümayiş etdirməyin vaxtıdır.